Səbəb birinci odur ki, bu Azərbaycanın özünüz hamı bilirsiniz ki, yanvardan bu yana 3 dəfə dalvada tutuldum. Ümumi tutulma 6 dəfədir, bir dəfə də gəlirmə, 7 dəfə. Yasama rayon rəis muavini, araç varmalıyım və sizin o inspektlə danışan Vüqar varmalıyım. Bura ad qoydurlar ki, küçə ticaretinə görə mən yığışdırıram. Əgər qanunla küçə ticareti olmazsa, gedə bilərsiniz də bütün inşaatçılar vurur, hamı satır. Hamı satır, amma sən olmaz. Mən olmaz. Niyə sən olmaz? Səbəb də onu göstərir, səbəb göstərmir. Axı, buları bezdirəndən sonra araç varmalıyım, səbəb göstərir ki, mən partiya üzvürəm. Xalq cəhbəsini üzvürsən? Ayrıca, mən xalq cəhbəsini üzvürəm. Və bura mənə təkib edirlər ki, sən partiyadan çıx, ya bu Əliyasanovun komandasına Facebookda toğuq edir. Harada? Buranın dediyi yerə çıxır, partiyadan sən çıx, ya yapa qoşur. Yapa qoşur. Yapa qoşuran da hamı bilir ki, toğuq deyilsin. O başda da Mirşahin, əgər olan məsələ, Mirşahinin qeyriyyəti olsaydı və Mirşahinin o televiziyaya çıxadanın qeyriyyəti olsaydı Azərbaycanın şəhid torpaq uğrunda, vətən uğrunda şəhid olmuşun qızının haqqında elə söz danışmazdı. Sevinç Osmanın qızını. Düzdür, bura birinci öz ailəsindən xəbəri yoxdur. Ona görə ki, adam birinci danışanda öz ailəsini nəzərə tutar sonra. Ona görə dünəndən başlamışam acılıq aksiyası, bura tələb edirəm, mən isə buradan tələb edirəm ki, Fuad Əhmədini azad edirəm, bu aksinə edirəm. Mən buradan tələb edirəm ki, Afqan Muxtarını azad edirəm, bura matbuatı boğmaq istəyir. Mən buradan tələb edirəm ki, Azadlıq qəzətini bərfərlə, bura matbuat zonlar üstəyir, tutulur, içəri basırlar. Mən buradan tələb edirəm ki, polislərə, İnsanla davranma tərzi edən, bura əksinə edir, bura polisə biraz da vəhşiləşir, biraz da insanların cümuna gedir. Başqa dövlətdə biz işitmişik ki, Türkiyədə və başqa dövlətdə, Avrupa İnsan Haqqları Dövlətində işitmişik ki, polis adı gələndə vətəndaş fəxr edir, məni qoruyan əsgərim var. Ancaq Azərbaycanda elə şey yaradır ki, Azərbaycanda polis adı işidəndə bir nömrəyi sənin üzrünə 535 nöqtə bir məhkəmədə üzrünə doğma qalır. Qabar yenə gəndir, yolda necəyi mal tapardır, bir nəfərə verədir, gələdir sənin üzrünə doğadır. İndi polis özü gəlir. Tək məni tutmaq üçün, 25 nəfər adam gəlir məni tutulmaq üçün. Qəti cinayətkarın da onca 25 nəfər getməyir. 5 maşın adam gəlir. Hara gəlmişlər? İnşaatçılara. Axırıncı həbsindən bağlı. Axırıncı həbsindən bağlı. 5 5 maşin əməliyyat qoyub. Qurba, qocuyub, 4 tərəfi məni hasarı alıb. Niyə? Səbəb də göstərməyə deyil, küçə ticareti. Küçə ticareti deyilsə, mən həmin günü yığandan sonra, məni bölməyə aparandan sonra, heç bir adamı yığmıb. Və ondan sonra da biraz da şərait yaxşı olub. Hamı işləyir. Əgər deyir ki, Bakı Şəhər İcra Hakimiyyəti Eldar Əzizov bu işə qarışırdıysa, əgər Eldar Əzizov bu işə qarışırdıysa, mən demirəm, bu prezin qanun çıxadanda, bu prezin deyir Azərbaycan Konstitusiya qanun çıxadanda, bir dənə bu küçə ticareti Astarayın Tofiqa etdi. Hamı satır. Əgər qanun varsa, əgər hamısı üçün qanun var. Bəli, hamı hər kəsindir. Mən xalq cəhbəsinin üzvü olduğuna görə, bura mən istəqrar üçün, niyə onda Əliyasanov, Zahid Oroz, Hadi Rəcəbi və Obisirəyi çıxır televiziyaya deyir ki, Azərbaycanda insan haqqları və Azərbaycanda matbuat azadı və Azərbaycanda demokratiya var və başqa var. Azərbaycanda əgər bugünkü gündə demokratiya, insan haqqları olsaydı, əgər Gəncə hadisələrinə görə, Onlara olan zülüm, birinci nadavan başda Hacı Tarılmayla olan zülüm heç kimə verilməyib. İkincisi də indi növbəti Gəncə hadisəsidir. Prezident aparatının qabında iki gündən bir çıxır da, matbuat da çıxır onu ışıqlandırmaq üçün. Matbuat işçiləri də tutur da basır əkər. Matbuat azadlığı varsa onu niyə şeyir? Üstəlik indi də Avrupa tərəfdaşına saziz imzalanmalıdır.
Bu necə saziz imzalanır ki, bir tərəfdən matbuat azadlığı basır, bu tərəfdən cəhbəçiləri sıradan çıxartmaq istəyir, o tərəfdən şəhidin qızının ardına, hansısa rəhmətli Cəlalayı bir dənə söz demişdi, bütün baxanlardan da qabaqcadan üzr istəyir, rəhmətli Cəlalayı yaxşı söz demişdi, dedi ona şahin demək olmaz, ona fahişə demək olmaz, Allah onu rəhmət eləsin. O yaxşı söz demişdi. Özünə rəhmət oxudur da. Ona görə ki, qardaş, bu tağış da olsa, bəzi adam deyir ki, Mirşahin, hadi tağışdır. And olsun yaradana, tağış yaradan, o tağışdır, hadinin qanı yoxlasa, onun qanında erməni qanı axar. Mirşahinin qanı yoxlasa var, bəlkə 77 dənə hocalardan amalacaq bura. Əgər bir adam şəhidin qızının adını belə tutursa, ona görə ki, Sevinc Osman qızı həmin adamdır ki, 70-dən 77-yə qədər. Savadlı olana, savadlı olmayanda da bütün Azərbaycanın bölgələrinə səs salan adamdır. Və Azərbaycanın kasıbın səsini efirdə dinləyir. O da bunlar üçün lazımdır. Bunlara xoş qədəm lazımdır, toyq lazımdır və zal lazımdır. Bunlara belə adam lazımdır, bunlara sənin kimi adam lazımdır, mənim kimi adam lazımdır. O etirazı bildir, amma birinci bir demişəm, deyirəm yenə. Mənim aksiyamı, səbəb olmayı odur ki, daxili işlər naziri, Ələçbər müəllimi çağırsan, əgər Azərbaycanda daxili işlər naziri sistemi varsa və Bakı şəhər icra başçısı, qabaq Hacı Bala idi, indi Hacı Bala getdi, evdə çağırsın, küçə ticareti qanunsuzdur səcə, niyə küçə ticareti hamı işdi? Əgər buranın mənə şəxsi qərəzliyi varsa, məni susturma istəyirsə, bura o sözü yaddan çıxarsın ömür boyu. Ona görə ki, yaddan çıxarsın ki, nə qədər 80-dan çox, rəsmi olaraq 80-dan çox siyasi məhbuzumuz var, əgər qeyri-rəsmi olsa günahsız şəkildə 100-dən çox insan içərdədir. Nə qədər Azərbaycan mətbuatı azadlığı yoxdursa əgər, nə qədər Azərbaycan sərbəş toplaşma azadlığı yoxdursa əgər, insan hüquqları yoxdursa əgər, məhkəmə sifarişlə işləyirsə əgər, məhkəmə sistemi ədalətli yoxdursa əgər, məhkəmə istirahatından danışır, ancaq məhkəmə istirahatı yoxdursa əgər, bugünkü gündə mənə sözümü deyəcəyəm. Əgər indi də o qadının adı nədir? Şəfəq Ağacan. Şəfəq Ağacan. Mənə çatma, internetdə oxuyam. Əgər bir qadınsa narkotiklə, narkotik pirisi dalmanlarla, travmayla və başqalarla mübarizə aparırsa əgər bu adam. Bu adam nədir? O qədər başdan işləmədi ki, bu adam özü gəsin evində narkotik olsun, narkotik satsın. Evində yox, küçədə. Küçədə olsun. Bu ona görə ki, hamımız biliriz ki, bu hakimiyyəti qondama bir rejimidir və qondama bir fəaliyyətidir. İndi sabada mənim cibimdə narkotik, düzdür, rayona gedə bilmələr, evimdə, mənim də evimdə heç nə tapa bilməzlər. İçirdən çoxdur ki, astarlığa gedə bilməzlər. O bağına yoxdur ki, evimdə tank tapsın, silah tapsın. Ancaq sabada məni yoldan tutsaq, narkotik də çıxada bilər, obsi də çıxada bilər. Mən yenə deyirəm, Azərbaycan hökuməti və Azərbaycan məmurları və Azərbaycan daxili işlər naziri, əgər varsa əgər, Azərbaycan polislərinə və şəxsən polis rəisinə və mavinlərinə tapşırıq verirsə əgər, bu necə tapşırıq verir ki, sən get cəmatı yolda tut, döy, əz, burnini sındır, mən sənə dağınca qalmışam. Heç bir dövlətdə var, bu rejim yoxdur. Tofiq, həbsdən çıxdın. Çıxandan sonra yenidən o belə deyək, ticarəti davam elətdirmək fikrində oldun mu və ya da buna cəhd elədin mi? Yenidən həbsdən bugün çıxdım. Sabahsı tanış var idi, getdim onun yanında, yəni onun yanında qalan kimi bir dən gördüm ki, tədəndə yenə iki maşın gəlirdilər. Dedim, salam, maraçım, dedim, ayıca salam. Dedi, sən məni tanımadın, dedim, yox. O da qabaq anal mənim işləyirdi, yasamalarda, rəis mavini, ictimai və siyasi işləyənlər üzrə və mavindir. Dedim, tanımadın, dedi, yox. Bir dəvə deyil, tanımadım da, bilsəydim sənə tanışdıq məktubu göndərdim, sənə tanış vardı. Dedi, başa düşmədim, dedi, başa düşməlidir ki, tədə təyin olmuşsa, mal sənindir, dedi, birinci mal mənimdir, mal mənim olsa nə olar? Ələkbar oradan qayıt dedi ki, heç da mal sənin olsa, bu səbəb sütqarığı yadına çıxar. Çəkən dəvə deyil, sənin hakimin tədə təyin olmuşdur. Fatıqa ayaq qayıt dirədirə ki, Fatıma Məqvamidə o dedi, buna 3 ay ver.
Hakim də təzə təyin olmuşdu. Sənə 3 ay verirsin. Ha, bütün vuqal ayağı deyədi. Vuqal mənə deyir ki, mənim 16 yaşda oğlum var, sənə başqa cür danışaram. Biri mənə deyir ki, səni Allahın evinə qədər qatayıram, Allah da naxış getməsin. Mən də indiyə qədər Allahın evi tapa bilmirəm ki, hamı mənə Allahın evinə qədər qatayıq tapa bilmirəm. Hani. Evi yox, qoy qatarsan. Onsuz da evim yoxdur ki, ayağa qalqam. Bu adam çıxandan sonra düşüb şəxsi qarşı. Qəti də icazə vermədi. Qəti də icazə vermədi. Bütün polisiyaya da tapışırıb ki, bu adam fərqi yoxdur. Kimdən asılı olmayan, hansı polis olursa. Bu adam küçə ticarəti işləsəcə, bunu sutqalıqı planın başqa cür danışaq. Başqa cür də nədir? Açıq açıq hamı bilir. Ələ sutqalıq olmasa, patologiya mənə gələni qoyaraq, ya narkıdır qoyaraq. Bundan başqa yoxdur. Buradan yenə səslənirəm. Əgər məni susturmaq istəyirsəcə, burayı hamı azad edir. Bax, Əfqan Muxtarını, Orxan Baxşırını, bir gün Orxan Baxşırını bir tamamıdır. Günahsız şəkildə bir içərdədir. Fuad Əhmədinin bir, üç ayı qalıb, hələ də həbsxanada deyir ki, bu yorğanı düzgün yığmıyıb. Bağışın üzünü düzgün saymıyıb. Ofşi ondan deyil, Əliya Sənovun nəvəsi bugünkü gündə köydə kef edir, 3 nəfəri öndürən adam köydə 1-6 aydan sonra Əfsələm Cəmin verirlər, Fuad Əhmədi kimi, Əfqan Muxtarı kimi, araşdırma jurnalist, Orxan Baxşırı kimi, Semur Əziri kimi, və s. və s. Kimlərdir, bilmədəyir, Tarif Ağızada Hacı Abbas oran işgəncə, o vaxt İmam Hüseyin'i Şamın başına, Şamın İmam Hüseyin'in başına oyunu gətirmir. Sonra bizim Qafqaz şeyhimiz düz deyir, deyir, 40 idi mən bu postaya, mən vicdan adıyı bir şey bilmirəm. Ona görə ki, bu an əgər vicdanı olsaydı, günahsız şəkildə içəri basmaq. Son deməlidir ki, ölümə ölümdür, sadəcə qoy gəlsin, məndən mübarizə aparsan. Sonuna qədər aclıq aksiyası davam edirlər. Ona görə ki, tək siyasi məhbazlara görə yox, mətbuat azadlığına, insan haqqlarına görə, məhkəmə ədalatlı sistemə görə və məhkəmə bugünkü gündə sifarişlə işləməsin, məhkəmə xalqa işləsin. O şeydə Azərbaycanda yoxdur. Deyirsiniz ki, sona qədər mübarizə aparacaqsınız, sona qədər də azıq eləyəcəksiniz. Sona qədər nə qədər davam edə bilsəm, eləyəcəyəm. Mən istəmərəm ki, sabah mənim bədəmə bir xəsarət olsun, bu hakimiyyət sevinsin. Umsuz bu hakimiyyət elə istəyir ki, mən ölüm. O hakimiyyətin